Cəlabad rayonunda müqəddəs Ramazan ayı ilə əlaqədar iftar süfrəsi təşkil olunub. Məclisdə rayon icra hakimiyyətinin başçısı Rafiq Cəlilov, hüquq mühafizə orqanlarının rəhbərləri, şəhid ailələri, qazilər, az təminatlı ailələr, rayon iqtisadiyyatının nümayəndələri və din xadimləri iştirak ediblər. Məclisdə iştirak edən din xadimləri Ruzi bərəkət, həmrəylik, dostluq, qardaşlıq, sevgi və mərhəmət ayı olan Ramazanın fəzilətlərindən Bu ay insanlar arasında mənəvi saflıq, paqlıq ayı olmasından bəhs ediblər. İnsanlar arasında həmrəyliyin və dini mənəvi birliyin mükəmməlləndirilməsinə xidmət edən mübarək Ramazan günlərində iftar səfrəsinin təşkil edilməsinin cəmiyyətimizin vahidliyinin, ümumi amallar naminə ölkəmizdə dövlət-din arasında sıx birliyin bariz nümunəsi olduğunu vurğulayıblar. İftar süfrəsi zamanı şəhid ailələri onlara göstərilən diqqət və qayğıya görə prezident İlham Əliyevə və birinci vitse-prezident Mehriban xanım Əliyevaya minnətdarlıqlarını bildiriblər.